Azərbaycan Milli Elmlər Akademiyası, Azad Həmkarlar İttifaqı, elmi müəssisə və təşkilatlarla birgə yardım kampaniyasını davam etdirir. Bu dəfə sözü gedən xeyirxah aksiya Akademik Yusif Məmmədəliyev adına Neft-Kimya Prosesləri İnstitutunun həmkarlar təşkilatı ilə birgə həyata keçirilib. Koronavirus pandemiyası dövründə müəssisənin ehtiyacı olan az təminatlı əməkdaşlarına ərzaq yardımı göstərilib. İnstitutun həmkarlar təşkilatının sədri Bəhruz Paşayevin və digər rəhbər işçilərin iştirakı ilə müəssisədə çalışan az təminatlı ailələrdən olan əməkdaşlara sosial məsafənin gözlənilməsi şərti ilə ərzaq yardımı təqdim olunub. Yardım paketinə 20 adda müxtəlif növ gündəlik tələbat üçün lazım olan ərzaq məhsulları daxil edilib. Nərmin Abbaszadə, Fərid Həşimov, Elim TV.